Salam, sabahınız xeyir olsun. Laçından salamlayırıq sizi. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq Laçına böyük qayıdışın 3-cü mərhələsi dünən baş tutdu. 13 ailədən ibarət 44 nəfər öz elinə, obasına, yurduna, yuvasına qovuşdu. Hazırda da biz Xəlilovlar ailəsinin evindəyik. Elə qabaqcadan biz onlarla danışmışdıq, söhbətləşmişdik. Bugün səhər tezdən səhərin erkən vaxtlarından gəldik ki, onların bir stəkan çaylarını içək, ab havalarını öyrənək. Belə ki, Xəlilovlar ailəsi Laçına birinci köçdə bura gələnlərdəndir. Hansı ki evlərinin açarlarını da məhz elə ölkə başçısı tərəfindən təqdim eləmişdi. Ölkə başçısı olaraq elə Xəlilovların həyətindəyik. Gedək görək nəyin illər, bizi necə gözləyirlər. Hal əhvallarını soruşaq. Həyətləri də demək olar ki mənzərə möhtəşəmdir. Laçında bütün evlərin mənzərəsi demək olar ki çox gözəldir. Elə Xəlilovların da evləri bunun içində daxildir. Sabahınız xeyir olsun. Necəsiz? Xoş gördük, xoş gördük. Necəsiz? Balacalar da burdadır. Elə çay süfrəsilə bizi qarşıladılar. Əyləşək bir çayınızı içək, söhbət eləyək. Necəsiz? Çox sağ olun, təşəkkür edirik. Özünüzü təqdim edin, zəhmət olmaz. Xəlilov Akif Cabbaroğlu 1992-ci ildə burdan köşkün kimi düşmüşük. 92-ci ildə biz Bakıda məcburi köşkün kimi məskunlaşmışıq. Sonra uzun 31 ildən sonra bizim Laçına qovuşdan böyük sərkərdəmiz, elimizin sərkərdəsi cənab İlham Əliyev cənabları bizi öz Laçınımıza qaytardı. Bizi öz vətənimizə, torpağımıza qovuşdurdu. Dərin minnətdarlığımı bildirdim. Mən bizim bu torpağı bizə bəxş eləyən şəhid ailələrini, şəhidlərimizə, qazilərimiz, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin. Ki bizə bunu yaşatdılar, biz bunu gördük. Siz özünüzü təqdim edin, zəhmət olun. Ayva Gülgəz Əmir qızım, 1954-cü il təvəllüdlü. Bax, təəssüratlarınız necədir? Artıq Laçındasınız, evinizdə, yuvanızda. Təəssüratlarınızı valla sözlə ifadə eləmək o qədər çətindir. 45 il müəllim işləmişəm, amma mən bu qədər çətinlik çəkməmişəm ki, indi bax, bu cür öz hisslərimi gürüzə vermək üçün çox çətinlik çəkirəm. Çox gözəl hisslərdir, yaşayan bilir bunu. 30 il həsrətlə yaşadıq, bugünü gözlədik, gözəl Laçınımızı gözlədik. Çox şükürlər olsun bugünə ki, qovuşmuşuq Laçınımıza. Sizin timsalınıza da bütün Laçınları təbrik edirik və əziz izləyicilərimiz, tamaşaçılarımız bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir.